Əleyküməsselam, rəhmətullahi və bərəkətuhu. Qardaş sual verdi ki, bir qardaş var, şəkili halal bilir, zəhmət olmasa nəsihət edərdiniz. Allah qorusun, təhlükəli bir şeydir. Şəkilin halal olması barəsində, şəkil çəkməyin halal olması barəsində heç bir alim, heç bir imam belə bir söz deməyib. Aydındır. Allah qorusun, təhlükəli məsələdir. Ona görə ki, Allahın haram etdiyini halal edərsən, Allahın haram etdiyini halal edən küfr etmiş olar. Və yaxud da ki, əksinə Allahın halal etdiyini haram etmək həmçinin küfürdür və insanı İslamdan çıxarır. Və ona görə qardaşa nəsihət odur ki, Allahdan qorxsun və yəni bir var ki, insan məsəl üçün bunu haram görür və şəkil çəkir və özünü təqsirli bilir, Allahdan bağışlanma diləyir. Amma bir adam da var ki, məsəl üçün şəkil çəkmir, amma halal görür. Birincisi bundan daha əfsəldir. Birincisi bundan daha əfsəldir. Çünki insan onun haramlığı etiqadındadır və nə qədər ona əməl etsə belə bilir ki, etdiyi əməl haramdır və Allahdan bağışlanma diləyir. Amma bir adam hətta ona əməl etməsə belə, əgər deyərsə ki, haram olan şey halaldır, bu təhlükəli bir məsələdir. Və insan Allahdan qorxmalıdır və Peyğəmbər sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki, "Lə'ənəllahu'l-musavvirin." Allah şəkil çəkənlərə lənət etsin. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Aişə radiyallahu anhənin rəvayət etdiyi hədisdə Əşəddün nəsi əzəbən yevməl qiyaməti əlləzine yudahiunə fi xalqillə. Qiyamət günü insanların ən şiddətli əzab olunanları Allahın yaratdığının surətini verənlərdir. Və həmçinin İmam Buxar rahimallahın öz səhihində İbn Abbas radiyallahu anhümədən rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah tala qiyamət günü şəkil çəkən kimsəyə deyər ki, o çəkdiyinə ruh ver. Və leysə binafixin. Və ona O ruh verən deyil. Çünki onun ona qüdrəti yoxdur, gücü çatmır. Və Allah Subhanahu taala ona ruh verər və onunla ona əzab verər. Və bu hədislər açıq-aydın şəklin haram olmasına dəlildir. Və insan Allahdan qorxmalıdır və bu cür sözlər demək olmaz ki, şəkil halaldır və yaxud da ki, bu cür etiqadda olmaq olmaz. Barakallahu fikum.